Özünü təqdim elə. Mənim adım Bahar Bağrova, atamın adı Xəyyam. Çox gözəl. Bağrova, Bahar, Xəyyam qızı. Ağzıbədi şəhər 3 saniyə tam orta məktəbin qabaqsıl və nümunəvi şagirdi. Bir çağdaş təsir komandası olaraq bir müddət əvvəl siz məktəbiniz olmuşdur. Qabaqsıl şagirdlər, əlaçılar, şeir deyənlərin adlarını götürmüşdük. Onlardan bir də sizi təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Sənin belə qabaqsıl şagird olmağında səbəbkar sənin müəllimlərindir və valideynlərindir. Sən bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə nə deyə bilərsən? Müəllimlərinə çox təşəkkür edirəm. Biz də sənə təşəkkür edirik. O gün olsun ki, prezident təqaüdçüsü olasan və Azərbaycanımızın başını hər zaman uca edəsən, yaxşı vətənpərvər övlad olasan və atan-ananı da başını həmişə uca edəsən. Biz Sağlaş Təhsil Komandası da hər zaman sənin uğur və nailiyyətlərini işıqlandıraq. Təbrik edirik, uğurların bol olsun. Sağ olun.